Bu həftədən etibarən köhnə maşınların ölkəyə gətirilməsini məhdudlaşdıran qərar qüvvəyə minib. Artıq 2 gündür ki, zavod buraxılış tarixinə görə yaşı 10 ildən çox olan minik avtomobillərinin Azərbaycan ərazisinə gətirilməsinə icazə verilmir. Bəs yeni qərar avtomobil bazarına necə təsir göstərir? Və nəzərə alsaq ki, bu məhdudlaşdırmanın olacağı artıq bir ay öncədən məlum idi. İndiyə qədər qiymətlərdə bahalaşma müşahidə edilibmi? Bu haqda növbəti sujetdə. İnsanların sağlamlığının və ekologiyanın qorunması bugün bütün dünyada, eləcə də Azərbaycanda çox mühüm məsələdir. Xüsusən də nəqliyyat vasitələrinin ətraf mühiti çirkləndirməsi problemi aktual olaraq qalır. Köhnə maşınların ölkəyə gətirilməsini qadağan edən qərar da məhz bu problemin həllinə hesablanıb. Nəqliyyat sektorunun insan sağlamlığına ətraf mühiti mənfi təsirlərinin azaldılması üçün kompleks tədbirlər görülür. Tədbirlərdən biri də məhz Nazirlər Kabinetinin qərarı ilə buraxılış ilinə görə 10 ildən çox olan minik avtomobillərinin ölkə ərazisinə gətirilməsinin məhdudlaşdırılmasıdır. Digər tədbirlər isə ekoloji təmiz avtomobillərin istifadəsini stimullaşdırılması bağlı bilir, elektromobillərdən, hibridlərdən, onların istifadəsi üçün enerji doldurucularının ithalı ilə, satışı ilə bağlı ƏDV-dən azad olunması, gömrük rüsumunun azalması və s. tədbirlər görülür. Dövlət Statistika Komitəsinin məlumatına əsasən Azərbaycanda 1,4 milyona yaxın minik avtomobili var. Onların 80%-nin istehlak tarixi 10 ildən çoxdur. Nəqliyyat üzrə mütəxəssislər hesab edirlər ki, bu qərar ekoloji vəziyyətin yaxşılaşdırılması ilə yanaşı avtoparkın yenilənməsi məqsədi də daşıyır. Çünki son illərdə Azərbaycana əsasən də Gürcüstandan çoxlu köhnə maşın gətirilib. Bəs yeni qərar avtomobil bazarına necə təsir edib? Qiymətlərdə artım varmı? Bu məhdudiyyətlər artıq ölkədə avtomobil bazarında müəyyən hərəkətliliyə gətirib çıxarıb. Bilirsiniz ki, artıq yaşı 10 ildən çox olan avtomobillərin qiymətlərində daxili bazarda bir qədər aktivli müşahidə edilir, qiymətlərdə artıq yüksəlmələr müşahidə edilir. Lakin bu qiymət yüksəklikləri bugünkü bu ajataş, misal üçün bir ay sonra olmayacaq. Bu müvəqqəti ajatajdır. Ekspertlərin proqnozuna görə may ayının ikinci yarısından avtomobillərin qiyməti təxminən 3-5% civarında yüksələ bilər. Bu da yalnız təkrar, yəni ikinci əl avtomobil bazarına aiddir. Amma ümumilikdə dünyada yeni maşınların qiymətində də artım gözlənilir. Avropa, Yaponiya, Cənubi Koreya, Amerika Birləşmiş Ştatları və Çindəki iri avtomobil istehsalçıları bunu artıq elan ediblər. Yay mövsümündən artıq payıza keçiddə deməli idxal olunan yeni avtomobillərin qiymətində də təxminən 3% yüksəlmə olacaq. Yəni bu qiyməti artıq indidən istehsalçılar yüksəlmələri barədə anonsu veriblər və onu bununla əsaslandırırlar ki, bu gün deməli sənayedə istifadə olunan ehtiyat hissələri, daha sonra daşınma qiymətləri və digər yarım keçicilərin defisiti məsələsinə görə bu əmtəənin qiyməti yüksəlir. Yəni bizim daxili bazarla və yaxud da ki iqtisadiyyatla əlaqəli deyil. Qeyd edək ki, sözü gedən qərar martın 29-unda imzalanıb, 30 gün sonra qüvvəyə minib. 29 martda daxil olmaqla xaricdən zavod buraxılış tarixinə görə yaşı 10 ildən çox olan maşın sifariş vermiş xeyli insan var. Həmin avtomobillərin ölkəyə gətirilməsi isə 3 aya qədər çəkə bilər. Dövlət Gömrük Komitəsi bəyan edib ki, məhdudiyyət həmin sifarişləri əhatə etməyəcək. Minik avtomobilləri ölkə ərazisinə gətirilərkən onların müşahidə edici sənədləri əsasında istehsal tarixləri müəyyən ediləcək. İstehsal tarixi 10 ildən çox olduğu təqdirdə həmin nəqliyyat vasitələrinin 29 mart, yəni qərarın imzalandığı tarixədək alışını təsdiq edən bank ödəniş sənədləri təqdim edildikdə həmin nəqliyyat vasitələrinin ölkə ərazisinə buraxılışı təmin ediləcəkdir. Əks təqdirdə, yəni həmin nəqliyyat vasitələrinin 29 mart tarixinədək alışını təsdiq edən hər hansı bir sənəd təqdim edilə bilmədikdə isə həmin nəqliyyat vasitələrinin ölkə ərazisinə buraxılışına icazə verilməyəcəkdir. Dövlət Gömrük Komitəsi bununla əlaqədar sərhəd buraxılış məntəqələrində eləcə də minik avtomobillərin rəsmiləşdirildiyi aksizli mallar üzrə Baş Gömrük İdarəsində xəbərdar edici məlumat lövhələri də quraşdırıb. Ülviyyə Sabirqızı, Mirrəsul Cəfərov, Samuray Əlizadə, Vəfa Şəhlayı, İqtisadi Zona.